Ve onların esası 1988. yılda golü Boğaz Akçeş grubunun. Hepsi kapitan Vedran Jugović, 9 Kemal Ademi, genç mütexessis Federico Kopitelli de onunla bağlı ayrıca məlumat vereceğim, sizin nəzərinizə çatdıracağım. Martins, Ceyhun Nuriyev. Diqqətsizliyə edir, topu itirir Ceyhun. İndi rəqibin əks hücumu başlayır, ötürmə qapı qarşısına və... Bu da apardı qismət. Və indi kobuz səhv. Osijek, Osijek! Yerə yıxılan futbolçumuz var və penalti! Yunanistanlı referi penalti təyin edir Osijek'in qapısına. İzləyir təkrarı. Bax burada qayna pozuldu və penalti təyin edilir. Rafael Osijek hakimlərin işarəsini gözləyir. İşarə verir Osijek və gol! Hesap 1-1 olur. Osijek'in penalti golü.